Gəncə şəhər baş polisi dairəsi dövlət yol polisi şöbəsinin əməkdaşları şəhər daxilində yol hərəkəti qaydalarına riayət edilməsi məqsədi ilə reyd keçirib. Sürücü və piyadaların təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə təşkil olunan reydlər zamanı hərəkət iştirakçıları ilə profilaktik söhbətlər aparılıb, onlara yol hərəkəti haqqında qanunun tələblərinə riayət etmələri tövsiyə və tələb olunub. Şəhər ərazisində baş verən qəzalar, o cümlədən törədilən qayda pozuntuları araşdırılır və sürücülər o istiqamətdə maarifləndirilir. Azərbaycan Respublikasının yol hərəkəti haqqında qanunun 42-ci maddəsində qeyd olunur ki, yol nişanları ilə hərəkət üstünlüyü müəyyən olunmayan dairəvi hərəkət olan yol aracına daxil olduqda dairədə olan nəqliyyat vasitəsinə yol verilməlidir. Yəni artıq dairəyə daxil olmuş nəqliyyat vasitəsi hərəkət üstünlüyünə malikdir. Şəhər sakinlərindən xahiş olunur ki, yol hərəkəti haqqında qanunun bu maddəsinə digər maddələrdə olduğu kimi ciddi riayət etsinlər, özlərini və digər hərəkət iştirakçılarını təhlükəyə atmasınlar, eyni zamanda inzibati məsuliyyətə cəlb olunmasınlar. Keçirilən reyd zamanı sözü gedən inzibati qayda pozuntusuna görə 20-yə yaxın sürücü barəsində protokol tərtib edilib.